İstərdim ki, ailə tablom içimdəki yaşatdığım formada nəzərimdə qalmalıydı. Əgər yayınlanmasaydı, sirr olaraq qalacaqdı. 21 ildir ailəliyəm, 4 övladımız var. Ailə incə məsələdir, insanın özünün dartacağı yükdür. Mən övladın köməyi, problemlər, ailənin içinin böyük sirridir. Onu rahatlıqla açıb sosial şəbəkədə parıldatmaq, yalan məlumatlarla ailəyə zərbə gətirmək xoşa gəlməz hal oldu. Bu sözləri əməkdar artist Fərqanə Qasımova onun sirri proqramında deyib. Xanəndə bir müddət əvvəl həyat yoldaşı Elnur Mövlamovun həbs edilməsi xəbərlərinə münasibət bildirib. Yeni ailə qurmuşdum, deyirdilər boşanıb. Belə bir şey yox idi. Bəzən insanlar onları maraqlandırmayan mövzularla maraqlanırlar. Əsas işin mövzusu başqadır. Burada qəhrəman qadından söhbət gedir. Bu əsərin baş qəhrəmanıyam. 21 ildə böyük qəhrəmanlıqlar etmişəm. Övladlarım, yoldaşım və getdiyim ailə üçün. Bugün Fərqanə Qasımovanın verdiyi qurbanlardan, göstərdiyi qəhrəmanlıqlardan, sənətinə görə gecə-gündüz təyyarələrdə uçmaqlarından danışılmadı. Dahi insanın qızı olub bunu qorumaq, 4 övlad arxasında durmaq çətindir. Nə üçün bunlar qabardılmadı? Ailənin öz sirri olmasaydı, ailə olmazdı. Elə qadın var ki, axşam ağlayır, səhər gözünü silib heç nə olmamış kimi həyata davam var. Hər zaman şükür edib yaşamaq var. Ailəmi bura qədər qoruyub saxlaya bildim. Allahın dur deyəcəyi bir yer var. Ona görə də əvvəl nə qədər təzyiq problem olsa da ailə tablosunu pozmaq istəmədim. Amma bir qadın ana xanım olaraq özümə borc bildim. Həm də böyük sevgi, mücadilə var idi. Onu etməsəydim, yara yolda qalardım. İndi ailə dağılmaq kimi bir şey yoxdur. Atam, anam, qardaşım, bacım, övladlarım var. Bizimlə yol gedə bilməyən insanlar oldu. Onlarla bura qədərmiş. Mən o insanla hər an qopa bilərdim, amma onu uçurumdan düşməsinə göz yuma bilmədim. Ağırlığı çiynimə götürdüm. İnsan qardaşının, atasının, övladının uçurumdan atlamasına necə göz yumar? Mən də onun yanında oldum. Ta ki, o insan əlini qoparıb uçuruma özü düşənə qədər. Dost, ana, ata, yoldaş, bacı oldum. Misiyalarımdan istifadə etdim. Bugün hər kəs deyə bilər, haqlıyam. Əsil haq Allahın dərgahındadır. Efirdən istifadə edib kimisə günahkar çıxara, müqəssir deyə bilmərəm. Hər kəs öz müqəssirliyi, günahını anlasa, qurtuluş olacaq. Qeyd edək ki, Elnur Mövlamov 9 il azadlıqdan məhrum edilib.